Geldik çıxdıq dünyanın ən yüksək yerinə. Azərbaycanı tanıdırıq. İlxoz Kolxozoviç Komsomolski tanıdan kimi yox etay. Diasporaçılara, nə bilim, yaltaqlara, yultaqlara 5-3 manat verib çıxırlar göylərə. Xocalı soyqırımı gəlir. Yenə paylayasın Avropada diasporanın kürküçüyünə 5-3 manat ki çıxsınlar meydana. İlxoz Kolxozoviç. Hani o Fuat Muradov, diasporanın təpəsində oturan korrupsiya mənbəyi. Hani? Tanıdırıq sadəcə. İndi keçək bu tərəfə, dostum. Belə də, obşim, belə bir ki, icazəsiz getmişik, çıxmışıq Füzuliyə, Cəbrailə, Horovluya. Qaydanda da bizi Maybakımızdan İlxoz Kolxozoviç Komsomolskinin oyuncaqları salıblar. Aparıb 15 sutkada iş veriblər. Gedin vizadan zaddan alın, amma dollarları hazırlayın. Ha? Dollarsız Qarabağa getmək yoxdur. Keçən videolarımın birində demişdim, ha, 700 il. 700 ilə obşim bir 700 illik nəsillər, köklər gedib çıxacaqlar Qarabağa. Biz də buradan Şuşanı seyr edirik, Yoxan kəndi. O tərəfdə erməni dığaları oturublar, İlham Əliyevin qohum əqrəbaları. İzləyirlər bizi. Belə də, belə. Burada bayraq açdığıma görə gəlib məni tutmazlar ki, hə, görəsək. İlxoz Kolxozoviç, səndən icazə alım, hə? Almayacaq.